Hər kəsi Xəbər Bələdçisi kanalından salamlayırıq. Qarabağla bağlı mütəmadi xəbərlər verdiyimizə görə erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib, şərh bölməsində Qarabağ Azərbaycandır yazın. Avqustun 15-ci saat 04:33 və 07:25-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vidrayonunun Arazdəyan yaşayış məntəqəsində yerləşən mövqelərindən Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini iri çaplı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb, Kəlbəcər rayonunun Dəmirçidam yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərimiz isə avqustun 14-ü saat 19:08-dən 19:17-ədək qarşı tərəfin Basarkeçər rayonunun Zərkənd yaşayış məntəqəsində yerləşən mövqeləri tərəfindən ATC silahlardan atəşə tutulub. Cavab atəşi ilə qarşı tərəf susturulub. Bundan əlavə, avqustun 14-ü axşam saatlarında Rusiya sülh məramlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən Şuşa şəhər ətrafındakı bölmələrimizə qarşı təxribat törədilib. Belə ki, axşam saat 22:14 radələrində Xəlfəli yaşayış məntəqəsi yaxınlığında 2 ədəd mülki avtomobilin yaxınlaşdığı müşahidə edilib. Həmin nəqliyyat vasitələrindən düşən silahlı şəxslər mövqelərimiz istiqamətində havaya atəş açaraq dərhal ərazini tərk ediblər. Bölmələrimiz tərəfindən müvafiq tədbirlər görülüb və bu barədə Rusiya sülh məramlarının komandanlığına məlumat verilib. Azərbaycan ordusunun şəxsiyyət arasında itki yoxdur, əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır.